Bugünkü dərsimiz IIJR-dir. Bu routing protokolların içərisində hibrid dediyimiz routing protokoldur. Biz demişdik, hansı növ routing protokollar var? Link state. Yox, mən bu şeyinə görə, update-lərə görə deyirəm. Link state. Distans vektor verilir de, hopkant sənə. Distans vektor, link state, bir de hibrid dediğimiz. Distans vektora biz keçdik RIP-i, link state'a keçdik OSPF-i. Hibrid isə IIJR-dir. Nəyə görə buna hibrid deyirlər? Bu həm hopkanta görə, həm də ki link state'a görə vəziyyəti, yəni yolları seçməkdə istifadə edir. İndi bugünkü dərsimizdə biz IIJR-in konfigurasiyası və table'ları haqqında danışacağıq. Və başlayaq, görək bu IIJRP nədir? IIJRP Cisco'nun yaratdığı bir routing protokoldur və 2011-ci ildən bütün vendorlar onu istifadə edə bilir. Yəni 2011-ə qədər bütün vendorlar açıq deyildi, bütün vendorlar üçün hamı istifadə edə bilmirdi. İndi IIJRP-nin OSPF-dən üstün cəhəti daha sürətli konvergens olmasıdır. Yəni sürətli konvergens sözü bilirsiniz, kesin dəfə danışmışdı olan haqqında. Yəni biraz la tərcüməsi yoxdur deyə çətindir. Daha sürətli konvergens olmasıdır. Yəni sən OSPF yazanda görürsünüz də bir neçə saniyədən sonra update gəlir, OSPF qonşuları up olur, amma IIJRP-nin indi konfiqurasiyasını görəcəksiniz, yazan kimi IIJRP qonşuları up vəziyyətə gətirəcək. Bandwidth istifadəsini azaldır. Təbii ki, yəni bütün routing protokollar bandwidth istifadəsini azaltmaq üçün müəyyən belə deyək, şeylərdən istifadə edir, müəyyən modullardan istifadə edir. Network layer bütün bir çox network layer support edir. Nə deməkdir bu? Yəni burada gördüyümüz IP, AppleTalk, IPX. Bunlar AppleTalk və IPX düzdür, istifadə olunmur indi. AppleTalk Apple'ın belə deyək də internet protokoludur. IPX Linux-undur. IP isə bizim hal-hazırda istifadə etdiyimiz o CI modelin IP routing protokoludur. Bu IIJRP bunların hər birini dəstəkləyir. Hər birində istifadə etmək mümkündür. Dual alqoritmindən işləyir. Siz gördüyünüz kimi IIJRP indi görəcəksiniz konfiqurasiya eləyəndə. Şu IP root deyəndə S ilə statiki göstərirdi. O ilə nəyi OSPF-i, D ilə də IIJRP-ni göstərir. D ilə nəyə görə göstərir? Çünki dual alqoritmindən işləyir. Ona görə D göstərir. Diffuse update alqoritmi belə gedir açılışı. Up to 6 unequal pass. Unequal pass nə deməkdir? Deməli, bir routerin bir yerə getmək üçün bir dənə yol olmaya bilər. Məsələn, 2 dənə yol olar, 3 dənə yol olar. Yəni, yolların sayı artıq ola bilər də. Bu, məsəl üçün də burada gördüyümüz A-dan B-yə getmək üçün tutaq ki, bir dənə belə yol var, bir dənə burada router var, belə getmək üçün yol var, bir dənə də burada var. Məsələn, 3 dənə yol var, düzdürmü? Bu, IIJRP-də böyle bir xüsusiyyət var ki, paketi tutaq ki, A-dan B-yə nəsə göndərirsə, bunu bölüşdürüb göndərə bilir. Biz bu OSPF-də də var. IIJRP-də də. IIJRP-də deməli, default olaraq 4 dənə yoldan göndərə bilir. Unequal cost nə deməkdir? Unequal cost qeyri-bərabər ölçüdə yollar. Yəni ki, tutaq ki, bu yol gigabitdir, bu yol 100 megabitdir, bu yol 10 megabitdir. 3 dənə fərqli yollardır, düzdürmü? Bu fərqli yollara özü bölüşdürür ki, 10 megabitli ilə tutaq ki, bu faylın 10%-ni göndərirəm, 20%-ni 100 megabitlə göndərirəm, qalan 50%-ni gigabitlə, yəni axırı gəlib onsuz da həmin networkdə birləşirlər. Buna deyirlər load balancing, unequal cost load balancing deyirlər buna. IIJRP-də konfigurasiyalar, IP V4 və V6-nı dəstəkləyir, indi biz V6-nı keçəndən sonra konfigurasiyasını deyəcəyik ona. Classless routing protokoldur, biz artıq bilirik classless nə deməkdir, VLSM-i dəstəkləyir. Summary adreslər və discontiguous network dəstəkləyir. Discontiguous network haqqında mən səhvəmsə danışmışdım, bildiniz mi? Bir networkun bölüşdürüb fərqli yerlərə verilməsi, yəni məsələn 192.168 var, ortada 10.0 var, bir tərəfdə təzdən bir 192. Bunu discontiguous network deyirlər. Sürətli Neighbor Discovery var, bunun konfigurasiyada görəcəyik. RTP protokoluna işləyir bir də. RTP protokolu nədir? Bu, IIJRP yeganə routing protokoldur ki, Reliable Transfer protokol işləyir onun üzərində. Yəni, nə deməkdir o?
paketleri gönderəndə qonşusu həmin şeyə da update-ləri gönderəndə qonşuya çatıb çatmadığını müəyyən edir. Yəni baxır ki, bu göndərdiyim update çatdı yoxsa çatmadı. Yəni onun məlumatını geri istəyir. Bu yalnız EIGRP-yə aid olan bir xüsusiyyətdir, Reliable Transfer Protocol. Diffuse Update alqoritmi bayaq dedik, yolu seçmək üçün dual alqoritmindən istifadə edir. OSPF nədən istifadə edirdi yazıda? Demişdim. Dijkstra demişdim yazıda. Səsən bir iki nəfər yazmışdı, ha? Demişdim məncə, yazmışdım Dijkstra belə bir yazıydı. Dijkstra alqoritmindən istifadə edir. Deməli, bounded update, bunda da yenə şeydəki kimi və o link state-in xüsusiyyətindəki kimi dəyişiklik olanda update-lər gedir. Yəni, hə nəsə down olsa, nəsə up olsa, onda update faciə olanda update-lər gedir. Və broadcast-lar yoxdur burada. Broadcast yox, necə işləyir bunlar? Multicast-la. Yəni, SPF-in də multicast-la işləyirdi, Repression 2-də, EIGRP-də multicast adresdən işləyir. Neighbor Discovery, deməli, şeydə, OSPF-də biz dedik müəyyən nələr olmalı idi, əsasən bandwidth eyni olmalı idi qonşuları seçmək üçün, arealar eyni olmalı idi, sonra networklar eyni olmalı idi və hello dead timerlər eyni olmalı idi. EIGRP-də isə başqa cürdür. EIGRP-də avtonom sistem nömrələri eyni olmalıdır və K dəyərləri eyni olmalıdır. İndi K dəyərləri də əldə bir cədvəldə var. Göstərəcəm mən sizə K dəyərlərini. K dəyərləri. Baxın, bandwidth eyni olmalıdır. Yenə bu da bunu istəyir. Load, yüklənmə, bu da bandwidth-ə aid olan bir şeydir. Delay, gecikmə, reliable, etibarlıq, MTU, maximum transmission unit. Bu 5 dənə K dəyəri EIGRP qonşuluq qurmaq üçün eyni olmalıdır. 2 dənə routerləşib, bunlar qonşuluq qura bilsin. Və dediyimiz kimi, bir də bandwidth uyğun olmalıdır. Və avtonom sistem nömrələri eyni olmalıdır. Avtonom sistem nömrələri necə ki OSPF arealarla tanıyırdı, yəni bir area, bir sıfırıncı area, birinci area. EIGRP-də də həmin şeyin əvəzində avtonom sistem nömrələri var. 100-lü nömrəlindən 5 nömrə. Bunlar hamısında standart eyni olmalıdır. Və EIGRP-nin multicast adresi 224.0.0.10'dur. OSPF-in 2 neçəydi? 0.0.5.6. RIP-də neçəydi? 9. EIGRP-də isə 10'dur multicast. Yəni, bunlar multicast bu paketi, multicast bura göndərirlər və oranı dinləyirlər. EIGRP table-lar, EIGRP terminologiya. Aha, bunlar haqqında danışaq. Deməli, EIGRP-də bir yerə getmək üçün bir neçə yol ola bilər də dedik, düzdürmü? Məsəl üçün, burada 10.0.0 networkuna getmək üçün 2 dənə yol var, Corp routerında. SF-lə də gedə bilər, NY-lə də gedə bilər, düzdür? Hər ikisindən istifadə edə bilər. Və bunların ikisindən birini yazacaq routing table-a. Adətən routing table-a bir dənə yol yazırlar ki, məsələn, bu yol ən optimal yoldur da. Bu yolla mən gəlib destination-a daha sürətli çata bilərəm. Və burada gördüyümüz routerlar hansının bu network-a getmək üçün məsafəsi daha yaxındırsa, onu yazırız routing table-ına. Yəni, baxın, SF deyib ki, sən bura getmək üçün 1000-dir cost. NY da deyib ki, 1500-dir. Adətən cost aşağı olanı seçirik də network-də. Adam məsafə, yəni sürət də, tutaq ki, gigabitdir, 100 megabit, 10 megabitdir linklər yəni. Linkləri əsasən seçib ki, sənə bura getmək üçün 1000-dir kostun, bu da deyib 1500-dir. Və belə olan halda ən aşağı kost olanı seçir, yazır routing table-a. Və routing table-a yazılan, belə deyək də, network-a, router-a deyirlər successor. Burada gördüyümüz kimi. Routing table-da yazılır ki, successor. Successor. Yəni, hansı yol ki istifadə olunacaq həmin routera deyilir. Və ikinci router bu router da var axı. Bu router yazılır topology table-a. Yəni, routerin, hər bir routing protokolunun həm routing table-ı, həm də topology table-ı var. Routing table istifadə edəcəyi yolu göstərir, hal-hazırda istifadə elədiyi yolu göstərir. Topology table ümumi topologiyanı göstərir. Sən 5 dənə yolun var bir nəfəqə, 5-ini də yazır topology table-a. Və
Yani ikinci yolu, yani birinci yolu seçdik dediği successor. İkinci yolu isə feasible successor kimi seçir. Baxın, topology table'da successor'ı da yazır. Hansı ki bu yoldan gedir, onsuz da bu routing table'da da var gördüyümüz kimi. Feasible successor ancaq topology table'a yazır. Artıq bura yazmır. Routing table'a yazmır. Əgər successor down olarsa, onun əvəzində artıq feasible successor successor rolunu oynamağa başlayacaq. Yəni successor nəyə görə seçdi? Ən sürətli yol kimi. Yəni hansı yolla daha sürətli gedib destination satacaqsa, həmin yeri, həmin yolu successor seçdi. Bir də feasible distance var, bir də advertised distance var. Advertised distance deməli network-un məsələn 10.00-a getmək üçün baxın, bu router Corp router'ına deyir ki, mən bu network'a getmək üçün yolum 1000'dir. Bu router da Corp'a deyir ki, mən bu router'a getmək üçün yolum 1500'dir. Bu advertise distance oldu. Yəni, buranın məlumatını bura çatdırmaqdır. Bu da buranın məlumatını bura çatdırır. 1000 deməklə. Deyir ki, mən bu 10.00'a getmək üçün 1000'dir postum. Və bunlar arasında qalan məsafə, cost başqa costdur artıq. Taşı bunlar arasındakı cost da 500'dir bunda. Taşı bunda da 500'dir. Bu iki dənə kostun cəminə deyilir feasible distance. Və Corp router-la SF router-ın arasındakı kostla SF router-ın advertise elədiyi distansın kostu toplananda olur nə? Feasible distance. Buna deyirlər feasible distance. Məsələn bura 1000-dir, bura 1000 burada 500-dürsə bu olur 1500. Bura 1500-dür, burada yenə 500-dürsə bu olur 2000. Bu artıq feasible distance-dır da. Yəni branch router bilir ki, bura getmək üçün bunun kostu 2000-dir. Bu yolla getmək üçün bu yolla getmək üçün kostu 1500-dir. Buna deyirlər cost dəyəri də, linkin dəyəri, hansı dəyərlə, hansı bandwidth-lə gedir. Dual algoritm. Dual algoritm VLSM dedik dəstəkləyir, backup route olur. Backup route dediyimiz həmin feasible successor router-ından söhbət gedir. Dynamic route recovery, yəni yeni route əlavə elədikcə onu dinamik olaraq yeniləyir. Daha doğrusu sönən router-ı təzdən recover eləyir də, yəni yenidən yaranarsa həmin router update göndərir məlumatı. Unknown alternate route, yəni bilmədiyi routelara görə qonşulara sorğu göndərir və özü qonşuların bilmədiyi routerları məlumat olaraq göndərir. Route discovery. Bunları konfigurasiyada eləyir. Metriklər, routun seçilməsi, load balancing, split horizon. Aha. Bu nə deməkdir? Router EIGRP loopların qarşısını almaq üçün split horizon istifadə edir. Split horizonun mənası nədir? Baxın, SF routeri öz üzərində olan networkləri göndərir Corp routera. Və Corp router biz dedik ki, qonşuya öz üzərində olan networku bir dəfə göndərir, düzdür routerlər. Bu öz üzərində olan network, tutaq ki, bu 10.10.20.0.30.0 göndərdi buna. Bu da qaytarıb həmin routera göndərsə, nə baş verər burada? Loop baş verər. Düzdür? Yəni, tutaq ki, kimsə SF-ə paket göndərir ki, mən 10.0.20.0-a göndərmək istəyirəm. SF də baxır ki, bu tərəfində də var 10.0.20.0, bu tərəfində də var 10.0.20.0. Hər iki tərəfə göndərəcək. Corp-a gəlib satanda Corp baxacaq ki, 10.0.20.0-a sorğu gəldi. Qaytaracaq bura. Bu da yəni həminki qaydada başlayacaq burada programmağa da, yəni loop yaranacaq rutların arasında. Loopun qarşısını almaq üçün olan protokolun adı Split Horizon-dır. Bunu loopun qarşısını nə cür alır? EIGRP heç vaxt aldığı network-ı həmin portundan geriyə qaytarmır. Yəni 30.0 və 20.0 bu network-ları alıbsa Corp router, bu network-ları bu interfeysdən alıbsa, bu interfeysdən heç vaxt geri qaytarmır həmin network-ları. Eləcə də məsələn 40.0.50.0 buradan alsa, 40.0.50.0 heç vaxt bu tərəfə qaytarmır. Ancaq üzərində olan digər, bax buna aid olmayan routerlar 10.0, 11.0, 20.0, 30.0, 20.30 buraydı da düzdür. Bunları göndərir bu routera, 10, 11, 40, 50.0-ı da göndərir bura. Yəni, aldığı network-ı hansı portdan alıbsa, həmin portdan heç vaxt geri qaytarmır. Missiyama verilmiş. Necə? Missiyama verilmiş.
Nisya mal verir. Split horizon diyelir buna. Yani routing loop'larının karşısına alınır bu kaydada. Keçek məncə konfigurasiyalara. Yəni IPv6-nı mən IPv6-nı keçəndə izah edəcəm sizə. Konfigurasiyalara keçək. Yenə həmin ki topologiyanın üstündə işləyəcəm. Yəqin ki hamıda var da bu. Mən bunun üstündə işləyəcəm, siz başqasının üstündə işləyəsiniz. Başqasının yox, buna ehtiyac yoxdur. Mən o avtonom sistemləri birləşdirəndə istifadə edəcəm yox proqramdan. O, yəni irəlidə işlərin birində izah edəcəm. YGRP-ni bu dəstəkləyir. Orada sadəcə olaraq stub networkları, arayaları dəstəkləmədiyinə görə paket tracer biz ondan istifadə edəcəm. Və orada paket tracer həm də şey dəstəkləmir, multi arayanı dəstəkləmir. Ona görə istifadə eləməliyik ona. İndi bizim burada bir şəbəkəmiz var gördüyümüz kimi. Gəlin bu şəbəkədə YGRP bıraq. Mən ümumi bütün routerlarda quracam həmin YGRP şəbəkəsini. Baxaq görə burada hər hansı root yoxdur ki, show id root, heç bir root yoxdur. YGRP konfigurasiya eləmək üçün biz dedik nələr eyni olmalıdır. K dəyərləri, onstablar eyni interface ilə birləşib, eyni network dədirlər. Eyni MTU-dur, biz default-dur, heç nəyi dəyişməmişik. Bunlar hamısı standartdır, eynidir. Biz YGRP qurmaq üçün, bir də onu deyim ki, YGRP-də hello dead timerləri fərqli olsa belə qonşuluq qura bilirlər. Yəni, vacib deyil OSPF-dək kimi, hello dead timer eyni olsun. Birinə qoy hello timer 10, birinə qoy 15 fərqi yoxdur. Bunlar yenə də YGRP qonşuluq quracaq. Yəni, o əsas deyil ki, bunların qonşuluğuna problem yaransın. Deməli, YGRP qurmaq üçün yazırıq nə? Router YGRP, məsəl üçün 100 yazıram. Bu avtonom sistem nömrəsini 65535-ə qədər hansını istəsə seçə bilərsiniz. Yəni bu hansı avtonom... Bunlar artıq hamısında eyni olmalıdır. OSPF ilə qarışdırmayaq. OSPF-də proses ID idi, o routerin özünə aid idi. Amma bu artıq YGRP qonşuluq qurmaq üçün lazımdır. Qonşuluq qurmaq üçün OSPF-də arealar idi, burada isə buraya yazdığımız avtonom sistem nömrələridir. Yəni, router YGRP 100 yazıram və networklar əlavə edirəm. Bir də onu qeydəyim ki, YGRP automatik summarize eləyir networklar. Ona görə no auto summary komandasını yazmalıyıq ki, automatik summarize eləyib göndərməsin üzərində olan networkları. No auto summary və networklar əlavə eləyə. Network 172.16.7.0.0.0.255. Burada siz həm belə deyək, wildcard istifadə edə bilərsiniz. Həm istifadə eləməyə də bilərsiniz orada, onsuz da bu avtomatik summarize eləməyəcək. Hətta siz adi şey də yaza bilərsiniz bura. Maska da yaza bilərsiniz, hər iki halda dəstəkləyir YGRP-nin konfigurasiyasında. Hər ikisini yazsaz, dəstəkləyəcək router. Sonra biz nə elədik? Sadəcə router YGRP 100 yazdıq və networkları əlavə elədik. YGRP-nin altına. İndi qonşuda quraq həmin YGRP-ni. Baxın, OSPF-dən fərqli olaraq necə sürətli YGRP qonşuluq quracaq. Configure terminal, router YGRP 100, network, əvvəldə sağdakı networkları əlavə edeyim. Nafta summary yaddan çıxdı. Nafta summary, network 172.16.1.0. Mənim o nafta summary birinci yazmalıyım. Necə? Nafta summary birinci yazmalıyım. Nə axırda yazsa olmaz? Nə axırda axırda da yaza bilərsən, birinci dəfə fərqi yoxdur. Sadəcə, birinci... Bu, nəfəsində, birinci, aha. Nəfəsində, mən gəlmişəm, bilmirəm, nəfəsində, 50, 100, 10, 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 Məsələn, bu, mən 172.16.1.0 yazdım, bu ümumi bu networku götürdü B class olaraq. Mən bunu silirəm, no network 172.16.1.0 maskası yadından çıxdı yazmaq. Network 172.16.1.0.0.0.255. Deməli, networku yazdım bura. Yəni, bu niyə qonşuluq qurmuşdu? Çünki mən 172.16.1.0 yazdım, bu elə başa düşdü ki, mən bunu B class-dan götürdüm, 172.16.0.0 kimi götürdü. Ona görə mən bunu sildim, təzdən network kimi əlavə elədim, maskasını da yazdım axırına.
Sonra o birisi network'a alacağım. Network 172.16.6.0.0.0.255 ve network 172.16.5.0. Artık bu qonşuluq, mən bu komandanı yazan kimi qonşuluq quracaq. 0.255. Komandanı yazan kimi görürsünüz, o dəqiqə qonşuluq qurdu. Da o SPF-dəki kimi müəyyən bir müddət keçmədi. Buna deyirlər rapid convergence, yəni sürətli işə düşmək. OSP-nin fərqli olaraq belədir. Digər routera qoşulaq. Enable configure terminal router IGRP 100 no after summary network 172.16.6.0.0.0. No after summary-ni başda yazmaq daha məsləhətdir. Çünki no after summary yazmasan, sən bura yazan kimi network ola bilər sıradı summary eləsin. Gələk təzdən clear IGRP proses falan belə eləyəsən vaxt istəyir. Ay, birinci no after summary yazmaq daha məsləhətdir. 255 bu qonşuluq qurdu. Network 172.16.4.0.0.0.255. Bu arada yazdıq, keçək digər 4 tane routerimizi konfigurasiya edək, sonra müəyyən şeylər var olaraq qaydar. Configure terminal router IGRP 100 no after summary network 172.16.1.0.0.0.255 network 192.168.1.0.0.0.255 network 192.168.4.0.0.0.255. Bunları əlavə elədik. 3 tane qaldı routerimiz. Deməli configure terminal router IGRP 100 network 192.168 no after summary network 192.168.1.0.0.0.255 network 192.168.2.0.0.0.0.255 burada da yazar enable configure terminal router IGRP 100 network 192.168 no after summary network 192.168.2.0.0.0.255 bu üst taraf 5.0. Burada baxın, birdən çaşdırardı sizi. Baxın, 0.0.255 yazmışam. Burada 2 dənə 0 düşüb, yenə də götürürüm. Onsa da yəni, fərqi yoxdur deyə qəbul edib bunu. 3 dənə də 0 yazsam, qəbul edəcək. 0.0 yəni nöqtədən, nöqtələrin arasında 2 dənə 0 düşübsə, yəni o çaşdırmasın sizi. Yəni, hər iki halda götürür. Belə də yazsam, belə də yazsam götürür. Dəyər 0-dır onsa. Axırıncı router 4.0-dan 3.0 var üzərində. Enable configure terminal router IGRP 100 no after summary network 192.168.3.0.0.0.255 network 192.168.4.0.0.0.0.255. Aha, bunları IGRP əlavə elədik. Bunu sən testlərdə sizdən belə bir şeylər soruşula bilər ki, məsələn, təzə router əlavə olundu IGRP şəbəkəyə və qonşuluq qurmur. Səbəblər nə ola bilər? Siz həmin səbəbləri araşdırmaq üçün, yəni ən birinci, ən rahat komanda show running config-dir. Bunu hamı bilir də, düzdür. Show running config yazanda Şoranın konfig yazanda siz burada baxa bilərsiniz ki, IGRP neçədir? Yəni, hansı IGRP? Router IGRP 100 yazılıb və networklar hansılardır və no after summary yazılıb, yazılmıyor. Siz bunları şoranda görə bilərsiniz IGRP-nin nömrəsini. Yəni, də show IP IGRP neighbors yaza bilərsiniz. Burada da yenə avtonom sistem nömrəsini görə bilirsiniz ki, 100-dür və qonşusu haqqında məlumat. Show IP root yazırsınız. Baxın, hamısı D qabağında olanlar bu IGRP ilə öyrənilən rootlardır ki, həmin yolları birbaşa öyrənib. Sonra show IP IGRP topology, bu da
ümumi topologiyanı göstərir ki, hansı yer hara qoşuludur və s. Feasible distance nə qədərdir, successor kimdir. Yəni, bütün yerlərə bir dənə yol olduğuna görə elə bir dənə successor göstərilir. Məsələn, biz bayaq dediyimizi burada test eləyə bilərik. Bura bir router qoyaq və routeri qoşaq şəbəkəyə. Buradan fast ethernetdən bura bir xəz və burada da fast ethernetdən burada serialdır ki bir dəqiqə ondan bir dənə serial əlavə edeyim. Swiss-dən o var, Swiss-dən də var, hə, mən bir başa qoşmaq istədim. Swiss-dən də var, fərqi yoxdur. Qoşaq qala da istəyirsən, sən deyən kimi olsun. İndi konfigurasiya switch-dən götürəndə prinsipçə eyni şey olacaq. Aha. Device sönülüdür, yandırırıq device-ı. Buralara hansı networkları verək? Bura onsuz da 5-0 networkıdır. Burada biz başqa bir network verək. Hələ istəyiriz bunu da switch-ə qoşaq, başqa networka ehtiyacı olmasın. Oradan qopardıram, qoşuram switch-ə. Aha, bu switch-imizin də portu yoxdur. Eybi. Belə eləyək, yəni bizim... Necə portu var? 4-5 tane portu var. Bu an niyə qoşulmuş kəmin porta? Baxıq görək, başaq. Eybi yox. Nəysə, eybi yoxdur, belə də konfigurasiya eləyəm az. Bura başqa şəbəkə verək. Bura olsun 192.168. Nəsə var burada? 3, 4, 5 var. 6-0 olsun bura. 6-0. 6-0 yoxdur. Mən də mənə əlavə edirəm. Configure Terminal. Interface. Fast Ethernet. Nəsədir bunda? Fast Ethernet. Yox. Fast Ethernet 1-0. Interface Fast Ethernet. 1-0. Nə bura? 1-0 nə idi? 0-1. İnterfeys fast ethernet 0-1. IP adres 192.168.61.255.255.255.0. No after summary. No after summary nə idi? No shutdown. No after summary. Əlim bayaqdan öyrəşib. Obviously router-a qoşdular, buna da 6-2 verərik həmin interfeysinə. No enable configure terminal interface fast ethernet 0.0 IP adres 192.168.62.255.255.0 no shutdown. Sonra fast ethernet 0.1 IP verək, interface fast ethernet 0.1 IP adres 192.168.5.2 verək ona da 255.255.255.0 no shutdown verək. İndi bu bizim burada bir routerımız oldu da. Bu routeri bu IGRP şəbəkəyə qoşmaq üçün nə konfigurasiya eləməliyik? Routerin üzərində IGRP olmalıdır. Portların heç biri passiv interface olmamalıdır. Passiv interface nə idi? Oradan məlumat göndərmir. Da biz əgər hansısa portu passiv interfeysə keçirsək, həmin portda IGRP updating göndərməyəcək və qonşuluq qurmaya bilər. Ona görə biz hər iki portu IGRP-yə əlavə eləyək. Gəlin bunun üzərində iş növbədə IGRP quraq. Exit, router, IGRP nəyin olmalıdır dedik? Autonom sistem. Autonom sistem nömrəsi eynidir. Network 192.168.6.0 0.0.0.255 altı sanalində yazaq və neçə idi o birisi network? 5.0 da 192.168 5.0.255 5.0 yazdıq, o da qonşuluq qurdu. Baxın, bununla bu qonşuluq qurmuyor. Səbəb nədir? Baxın, mən nə göstərim sizə. Show IP IGRP neighbors. Ancaq 4.1 var qonşuluqda, bu birisi yoxdur. Səbəb nədir? Səbəb odur ki, IGRP-nin altına həmin network əlavə olunmayıb. 6.0 network əlavə olunmayıb. Baxın. Show run deyə elə.
Router IGRP 100, altında 3.0 var, 4.0 var, amma 6.0 yoxdur. Biz onu nə eləməliyik? Əlavə eləməliyik əlinə təzədən. Router IGRP 100 Network 192.168.6. Amma yenə də qonşuluq qurmağı qururdadır. Yox, nə tər qursan? Mən o biri tərəfdən... O biri tərəfdən əlaqə qurur. Qonşuluq nə deməkdir? Bir-birinə birləşik olmaq qonşuluqdur. Yəni, hamı sənin qonşunu olar. Mən ancaq qoşulu olanlar da səndən qonşuluq. Amma əlaqə var olar. Əlaqə ola bilər ki, olsun. Aha. Yəni 192.168.0.0.255 No, axtasan əlində qeyd elədik burada. İndi buradakı routerin bura getmək üçün 2 dənə yolu oldu, düzdür? Biri burayla getmək, biri də burayla getmək. İndi baxaq görək hansı yolu seçəcək. Buradan getmək üçün 1 dənə routerdan keçib gedir. Buradan getmək üçün 2 dənə routerdan keçib gedir. Və burada sürət 2 dənə fast ethernet, hamısı fast ethernet olmağına bunların. Burada isə bir dənə fasta ethernetdir da, bir routerdan keçir. Baxaq görək hansı yolu öz routing table-ına yazılacaq. Show IP route. Altı sıfır, yedi sıfır. Ha, bu var nədir? 5-0, 6-0 networkuna, ha, göstərir. 6-0 networkuna getmək üçün haradan gedir? 4-2 routerından. Həni yuxarıda bir səhətliyim mi? Necə? Burada onsuz da var idi da, hə, həmin networka qoşdum bunu. 5-2 verdim bunu IP adres. Ona görə bura ehtiyac olmadı. Məsələn, bunun... Gördüyümüz kimi 6-0 networkuna getmək üçün haradan gedir bizim routerimiz? 6-0 getmək üçün 4-2-dən gedir. Hopkant ilə yəni ən yaxın yol olduğuna görə Hopkant ilə deyəndə eyni yolu keçəcək. Yəni eyni deyəndə eyni sürətdir, hamısı fast ethernet. Sadəcə olaraq burada Hopkant-a görə daha yaxın olanı seçdi ki, yazdı öz routing table-ına. Baxaq görə show IP IGRP topology dənə göstərir bizə. Baxın 6-0 networkuna getmək üçün 2 dənə yol göstərir. 4-2 var, bir də 192.168.1.1 var, bir-bir də bu adamdır. Artıq burada nə oldu? Feasible successor oldu bu. Gördüyümüz kimi, bax bu 192.168.1.1 routing table-da yoxdur. Amma topology table-da var. Deməli bu nədir? Feasible successor. Bu nədir? Successor. Yəni daha sürətli yol, daha tez çatmalı yol olduğuna görə successor. Baxın, şeyləri də göstərir burada, kostları. Kost 28160 bunda göstərir, 33280 bunda göstərir. Deməli, ən yaxın olduğuna görə 28160 kostu olan yolu. Orada digərlərin altına arasında 2-2 yıldır, dəyalar arasında 1-1 gəlir. Hə, artıq, çünki hədə 2 dənə yol olduğuna görə artıq ikisi də gəlir, feasible successor və successor kimi gəlir. Aydın oldu feasible successor, successor məsələsi. İndi... biz digərlərin altında, indi 5-1... Hansı router? Router 6-ya getmək üçün hansını seçir? Kim bu? Aha. Hara getmək üçün? Hə, yox, orada getir, hiç var deyə. Hara getmək üçün deyirsən? Mən router 6 var yuxarıda. Router 6 buna. Router 5-dən getmək üçün. Hə, bu, bura getmək üçün. Aha, məsələn, switch olmasaydı, ikisi də eyni yola eləmirdi. Yox, eyni yola eləmir. Bax, bunların arasında bir dənə də router var axı. Bir dənə də var axı. Bu da var axı burada. Bir iki routerdan keçir, amma burada bir routerdan keçir, bir başa gəlir da bura. Ona demə, mən router 5, router 6 ilə əlaqə saxlamalıydım. Hə, 5-6-ya bir başa qoşulur da. 5 kimi deyirsən, hə, bununla bunu deyirsən, hə? Router 6 məsəl üçün 2-2-dir də, düzdür. Mənim o router 4-4-ə bir başa qoşulur. 2-0 networkdir da bura, bax, 2-0-a getmək üçün show IP route-la baxırsan, 192.168.2-0-a getmək üçün deyir, paketi göndər 192.168.1-1-ə. 2-0-da bunun altının üstündəki networkdir, 2-0. 2-2-dir bunun IP-si. Yəni bu buna router 6-ya getmək üçün router 5 bunun üstündən keçəcək. Yəni bu birisi feasible distance, feasible success tabii kimi qalır. Mənim ola bildim mən. İkisinə də eyni yol olsaydı. Nətər eyni yol olsa. Mənim orada switch ilə yox bir başa qoşulsa eyni yol eləmirdi ikisinin də. Eyni qədər router keçirdi, eyni fasilə. Eyni yol, aşağıda bir yoxdur. Burada ben keçirdim. Bu bir başa qoşulsaydı, eyni yol eləmirdi ikisində də. İki rütürdən keçirdik də ikisində. Hə, sən falan... Mən rütürdən eyni qədər olsa da, yəni hər iki yolda. Baxın, hansı network gedir, bax orada fikir ver. Bax, burada 5-1 network, 5-0 network var, bir də 2-0 network var, düzdür. 2-0 bunun üstündən yaxındır bura, bir dənə hop count keçir. 5-0 isə bunun üstündən yaxın olacaq onda bura.
bizim nəticələr. Bu məsələn 5-0-a bax elə indi həmin vəziyyətdir da. 5-0-a getmək üçün hətta ikisini də göstərir. Bir-birdən də deyib gedə bilərəm ki, 4-2-dən də gedə bilərəm. İkisini də qeyd edib burada elə routing table-da. Çünki ikisi də eyni məsafədir. Burdan da getsə bir dənə ruta keçir belə gedir, burdan da getsə bir dənə ruta keçir belə gedir. Yəni hər ikisi eyni məsafə olduğuna görə elə göstərir. İndi əsas məsələ summarization, o ən maraqlı gələn zaman tətbiq eləmək istəyirdiniz. Summarization nədir? Deməli, enable show IP route deyirik. Show IP EO nə idi? Show IP route. Baxın, bunun üstündə nə qədər var? 1-0 var, 2-0 var, 3-0, 4-0, 5-0, 6-0. Bu şəbəkələrə getmək üçün hamısını da eyni yerə göndərir. 1-2-yə, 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 1-2-yə. Düzdür? Bu router. Buna deyə bilər ki, 192.168.0.0-a nə göndərsən, göndər mənim üstümə, mənim özüm çatdıracam. Deyə bilər. Biz ona görə, biz nəyə görə deyirik onu? Çünki bu qədər table-ı, bu məsələn, nəsə paket gəlsə, 192.168.5.0-a gedən bir paket. Bu table-ın hamısına bir-bir baxır, baxır, görürüm 5.0 haradadır, ondan sonra göndərir. Amma bir dəfəlik bilsək ki, elə bir dənə bu yol var 192.168.0.0 network-ına, elə hər şeyi oradan göndərəcək. Eləcə də bu birisi tərəfə baxaq. Şu IP route. Yəni, onda bir router çox yüklənmiş olmur. Yox, bir router, onsuz da bu router buraları yüklənməlidir, buralara yüklənməlidir. Bunların hamısı onun üstünə yüklənir hər halda. Sən buranı da yükləmişsən də. Demək ki, bura sənin daxili şəbəkəndir, tutaq ki, burada internetdir. Sən ya da internet deyil, laf başqa bir adamın şəbəkəsidir. Sən ora bir dənə root göndərsən, bir dənə network göndərsən, daha məqsədə uyğun olar da. İndi konfigurasiya eləyək bunu. Deməli, necə eləyirik? Bax, bu routing table-ları görürsünüz də üstündə. Baxın, 172.16.1.0.4.0.5.0.7.0. Bunu necə summarize eləyə bilərik? 1.4.5.6.7. 8-lik olar, 0-dan 7-yə kimi. 18-lik və 8-lik də 0-dan 7-yə. Nə də? 0-dan 7-yə kimi olar da 8-lik. Hə, 4-də olmur. Deməli, bunu konfigurasiya eləmək üçün biz interfeysin içərisinə girir. İnterfeys serial 0-3-0. İnterfeys, konfigur terminal. İnterfeys serial 0-3-0. Və bura yazırıq IP summary adres. EIGRP 100 və nömrəsini göstəririk də hansı EIGRP-nin summary adresidir və summary elədiyimiz network-ı yazırıq bura 172.16.0.0 sonra maskasını əlavə edirik 248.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 
vurdu. O dəqiqə qonşuluqları dəyişdi. Baxaq görə indi vurutun üstə yenə Shuaib Rut deyə görənə göstərir. Shuaib Rut. Baxın 172.16.00-a getmək üçün bir dənə yol göstərir. 172.16.11. Bayaq ki routing table-da amma 101.04.05.06 ayrı-ayrı göstərirdi. Burada prosto 1.0 ona görə saxlayıb, bu directly connected de ona görə burada qalıb. Amma 16.00 qalan hər yerə getmək üçün paketi göndərir. /21 ilə də biz böldüyümüz kimi. Göndərdiyi paketdən sayına baxıb elə şey edirik, samaraz edirik. Göndərdiyi paket yox, network. Üstündəki networklara baxır. Bu tərəfi necə samaraz edə bilərik? 192.168.1.0.4.0.2.0 Ən kisi ilə ən böyüyü demişik, tapırıq, düzdür. Ən kisi 1.0-dır, ən böyüyü də 6.0. Demək buna da getdilik bəs eləyər də. Yəni bunun da interfeysin içərisində girdik. Serial 030. Configure terminal. Interface serial 030. IP summary address EIGRP 100 192.168.0.0 255 255. Bu da 248 olur da 248.0. Baxaq görə indi yenə qonşuluqları dəyişdim bunların. Baxın bayaq var bunda 192.168.0.6 hamısı yazılmışdı da burada. Amma indi baxaq görə indi göstərir. Show IP root. Burada artıq bir dənə olub. 192.168.0.0 hər yeri hansı 192-yə göndərsə artıq bura göndərəcək paketləri. Baxaq görə burada indi göstərir. Enable show IP root. Baxın burada da bircə dənə göstərir. 192.168.0.0. Çünki nəyə görə? Bu buna elə advertise eləyir, bu da öz qonşusuna elə advertise eləyir. Yəni hamı öz qonşusuna eyni formada göndərir. Tamam fərqli şəbəkələrə, məsələn birinin A klasından, birinin B klasından falan. Məsələn,
Sən burada tutaq 192 də var, desən 172 də var. Hı-hı. Onda summarize eləyə bilməyəcəksən. Yəni summarize o vaxt eləyə bilirsən ki, yəni eyni şəbəkədə, eyni klasda olsun ki, sən summarize eləyəsən var. Başqa nə qaldı burada? Yəni deməyiz, baxaq görək. Məncə tamamladıq. Çətin deyil ki, bu sizə. Riyaziyyatı məncə çox asan deyil, çox rahat. Necə? Yox, bunu silmək istəyirsən, buradakı summary-ni. Bu qabağının no yazıb elə interfeysin içərisində no IP summary adresi yazarpı yazsan silinəcək. Əgər sən yox, eyni şeyi eləməyəcək. Sən no after summary yazmasan, burada tutaq ki, bu routerin üstündə 7 var, bir də 5 var, düzdür. Bu götürüb 7 ilə 5-i summarize edib bir dənə şey kimi göndərəcək. B klasdan da göstərə bilər, amma ola bilsin ki, başqa bir B klasdan elə summarize, 72.16.00 kimi başa düşəcək. Avtomatik summarize edəcək. Sən amma avtomatik lazım deyil, sən lazımdır ki, burada hansı networkların var, onları əlavə eləyəsən summary adres kimi. Başqa sual var? Hamı başa düşdü hər şeyi. Yaxşı. Baxıram videonu.